Selam hürmetli tamaşaçılar, aziz YouTube kanalımın izleyicileri. Bugün Left 4 Dead yeniden sizinle oynayacağım. Yine de Masterclass. Bugün Blood Harvest oyunu oynayacağım. Randoma girip tezden Behlami'yi götüreceğim. Ve Start Game oyunu başlayacağım. Надежды нет, лекарства нет, проблем тоже нет. Кровавая жатва. Кровавая жатва. В общем-то, кровавая жатва, да? Без мини машина ахарда кацмалы йох. Артык же мешали иди юй, хөйметли тамашачылар, әзіз YouTube хәвәскарлары. Akella Yalquzay sizinlədir. Abunə olmağı unutmayın. Dəstək olmağı unutmayın. Getdik. Spasiba. Arda de abi. Ama ne ya, deli xanadır ya. Deli xana. Harada yox heç. Məndə heç nə yox. Kək abiç nə. Nə bəxtimdən nə? Ha gəlin götürün. Thank you.
Ora gitti o. Gəlin. Hallo, Luis. Убежище. Yes. Birinci etapı keçdik, hörmətli tamaşaçılar. Left 4 Dead. Приключения продолжается.
Sizləyəm, vuruşun. Getdi. Ay bile. Tamam. Sen neydin hemen isme gelen zırna? Ne var? Eve. Eve. Cehennem ol eve. Sen de. Konieçni naçnıyım. İkinci etapıda çeşitli hürmetli tanışaçılar. Tanga en çok cülle oldum. Onca tank tankın bağrı çatladı öldü.
danışırsınız? Stallone'un müəllimi burdadır. Sizinle ne danışırsınız? O neydi o? Seçti silahı. Hiç ses yok. Ay meme. Oy! Bu kapıyı sındırmır da bu niye böyle oldu uşaqlar? Да.
Gəlin uşaqlar. Nətərsiz? Nətərsiniz? Ama nerede ya? Спасибо, ребята. Tank yoktu ki.
Test edin internet kasılığı geldi, kasılığı geldi. Neden de o? Ha? İnternet test edin, kasılığı geldi, kasılığı geldi. O zengbürüyor Mustafa'ya denen, o yaktaşın temizlemelidir. Zoe için yaxşı qutardıq. Tank vapşı mənim axırıma çıxması yaxşıdır. Одно временно. Ахынзы йол.
Aç hemen. Tövbe, hiç ne yok. Sen sizin başı batışı harapdır. Tanga kapsiyada 25 tanesi. Ondan artık vura bilmirəm çünkü ben red kahıllarda tankdan necə deyilə bu stupa çelirəm boya. Ancak başka vaxtı qat çalma bacardığım kadar qaçıram. Çünkü ona batmaq için ne bilim ne ağırmaq lazımdır. Yani sniper götürmürəm məzələnim onlarla sonra. Biri, bu ikisi, bu üçü, iki birden,
Ne bu? Ben Kalaşnikov'u verip bura görürüm ha. Ardan ne eder? Ha daha çıktı.
Tamestan. Dostlarımı verdim qabağa, özüm öldüm. Hörmətli tamaşaçılar, belə də olur. Anca yox. Təzdən başlamalı olacam oyunu. Biz örnəkəşin üstündə oldu. Bir tümsi yanı, o tümsi. Babamın təqsirimində oldu. Orası gedirdi. Bala bala gedirdi oyunu sənin. Öldü.
SŞ göyünü bomba bir ölkədir də, mən ağzımı açırlar. Hər şey bunlarda zordur, bunlar liderdir. Çox da dövsüz bilər. Да, да, то он царит. Сейчас нам уже чуть-чуть спустя. Хорошо. Надо.
Şuraya Allah. Hörmətli tamaşaçılar, bunu da keçməli olduq. Bir dənə Fransız öldü. Ancaq bacardığımız qədər keçdi, elə onu da elə tank öldürdü. Bəhlül Aminəyi, Luis qarda, Zoe bacısı haqq qaldı. 59 dəqiqəyə bu oyunu bitirdi. Qəşə oynamağa çalışdım. ...1898 dənə erməni öldürdüm.